Kalorimetriya istilik axını deməkdir. Bu nümunədə biz sizinlə marshmallowu yandırıb onun enerji dəyərini tapacağıq. Gəlin əvvəlcə kalorimetriya üçün dəmir qutuya baxaq. Dəmir qutuda müəyyən miqdarda su var. Suyun temperaturunun dəyişikliyini ölçmək üçün dəmir qutuya həmçinin termometr qoyulub. Əgər qarışdırma çubuğunu qol pilə-belə bərk etsəsəz, dəmir qutunu dayağa bərkidə bilərsiniz. Növbətə addımda marşmalonu sancağın üstünə qoyuruq. Sancağı isə tixaçın üstünə. Təcrübəyə başlamazdan əvvəl marşmalonu kütləsini tixaç və sancaqla üçməliyik. Bunu başlanğıc kütlə adlandırırıq. Bizə həmçinin suyun başlanğıc temperaturu lazımdır. Onu TB adlandırırıq. Sonra marşmalonu yandırırıq. Marşmalonu yandıqca ondan istilik ayrılır və bu istilik dəmir qutudakı suyu ötürülür. Beləliklə suyun və dəmir qutunun temperaturu artacaq. Bunu termometrdə görə bilərik. Marshmallow bir qədər yandıqdan sonra yanma prosesini dayandıra bilərik. Dayandıran kimi termometrdə maksimum qiymətə baxırıq. Baxan kimi həmin maksimum temperaturu qeyd eləyirik. Bu bizim sin temperaturumuz olacaq. Marshmallow tax və sancaq ilə birlikdə soyuyan kimi onun son kütləsini ölçə bilərik. Deyək ki Marsmal onun taç və sancaq ilə birlikdə kütləsi 6,108 qramdır və son kütləsi 6 qramdır. Dəmir qutudakı suyun başlanğıc temperaturu 25 dərəcə C. Son temperaturu isə 30 dərəcə C-dir. Deyək ki, dəmir qutuda 50 qram su var idi. Gəlin suyun aldıqdığı istiliyi hesablayaq. Bunu hesablamaq üçün Q = mCΔT düsturundan istifadə edəcəyik. Burada Q verilmiş istilik, m kütlə, yan yəni 50 q, S suyun xüsusi istilik tutumu 4,118 C/qram*C, delta T isə temperaturda dəyişiklik. Bu da bərabərdir suyun son temperaturu çıxılsın başlanğıc temperaturu 30 - 25 = 5 dərəcə C. Qramlar ixtisar olunur. Dərəcə selsilər ixtisar olunur və tapırıq ki, Q = müsbət 1 vurulsun 10 üstdü 3 C ol. Bu iki əhəmiyyətli rəqəm eləyir. Müsbət işarə onu göstərir ki, suya enerji alıb. Bu səbəbdən temperaturda artım görürük. Fərz eləsək ki, ideal istilik keçidi baş verib, yəni marşmalonun yandığından ayrılan istilənin hamısı suya verilib. Marşmalonun yandığında ayrılan istilik Q bərabər olmalıdır mütləq qiymətə. Yazırıq ki, Q = bu dəfə mənfi ilə yazırıq. Çünki marşmalondan yanarkən istilik ayrıldı. 1 * 10^3 çol. Fərz eləsək ki, ideal istilik keçididir. Bu iki ədədin mütləq qiyməti bir-birinə bərabərdir. Buna baxmayaraq mümkün deyil ki, marşmalonun yanmasından ayrılan istiliyin hamısı dəmir qutuya keçsin. Deməli, istiliyin hamısı keçirilməyib. Məsələn, bir hissəsə ətrafa verilə bilər. Dəmir qutunun ağzı açıq olduğuna görə, ətrafın atmosfer təzyiqinə də istilik verilir. Burada atmosfer təzyiqi yazaq. Bu dəmir qutu kalorimetriyası sabit təzyiq kalorimetriyası nümunəsidir. Bu istilik keçidi sabit temperaturda baş verdiyi üçün burada Q_t yaza bilərik ki, göstərək istilik keçidi sabit təzyiqdə baş verir. Bu delta H entalpiya dəyişməsidir. Deməli, marşmalonun yanmasından istilik ayrılır. Bu da ekzotermik reaksiyadır. Beləliklə delta H-nin işarəsi mənfidir. Nəhayət, gəlin dəmir qutu kalorimetriya təcrübəsini gündəlik həyatdakı kalorilərlə əlaqələndirərək və marşmalonun 1 qrama düşən kaloriyasını tapaq. Yemək kaloriyası böyük C-dir. Kimyada enerji vahidi isə kiçik C-dir. Bir yemək kalorisi, yəni böyük C bərabərdir 1000 kaloridir. Kiçik c marşmalonun yandırdıqda tıxaç və sayğaçla birlikdə kütləsi 6,8 qramdır. Son kütlə isə 6 qramdır. Bu deməkdir ki 0,8 qram marşmalo yanıb. Tapdıq ki marşmalo yananda 1 x 10^3 cül enerji keçirilib. İlk növbədə bunu kiçik C kalorisinə çevirək. 1 kiçik C kalorisini hər 4 tam 1000-də 184 C olla çevrilmə əmsalına vuraq. C ollar ixtisar olunur və nəticədə 239 kiçik C kalorisi alınacaq. İndi isə 239 kalorini qida kalorisinə çevirək. İlk növbədə 239 kalorini çevrilmə əmsalına vuraq. Hər min kiçik C kaloriya 1 kilokalori düşür. Bu bizə 0,239 kilokalori verəcək. Cədvəlimizə qayıdaq. Yadda saxlayın ki, 1 kilokalori bərabərdir 1 yemək kalorisinə. Böyük C beləliklə bizdə 0,239 kilokalori və ya 0,239 böyük C kalori. Yəni qida kalorisi ilə Marshmallowun enerji dəyərini kalori bölünsün qramda tapmaq üçün qida kalorisini istifadə olunan kütləyə, yəni yanma zamanı 0.8 qram 0.8 qrama bölürük. Bu bizə təxminən 3 kalori hər qram marshmallowu verəcək. Bu çox faydalıdır, çünki məsələn deyək ki, bir marshmallowun kütləsi 30 qramdır. Deməli biz bilirik ki bunun 1 qram enerji dəyəri 3 kaloridir. 4 marşmalonu təxminən 3 kalori 1 qrama vursaq qram islah ixtisar olunacaq və biz tapacağıq ki yemək istədiyimiz 4 marşmalo 90 kaloridir.